Bu gün Bakı Apellyasiya Məhkəməsində bloger Mehman Hüseynovun barəsində olan hökmlə verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başlayıb. Hakim Vaqif Mursaqulovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Daha sonra Mehman Hüseynovun vəkilləri Elçin Sadıqov, Fuad Ağayev və Şəhlə Hümbətova vəsatətlərlə çıxış edib. Onlar müvəkkilinin şüşə qəfəsdən çıxardılıb yanlarında əyləşdirilmələrini, iclasın audio-video ilə keçirilməsini, həbs qəti imkan tədbirinin ev dustaqlığı və ya girov qəti imkan tədbiri ilə əvəz edilməsini, məhkəmənin qismən istintaq yolu ilə aparılmasını, Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayevin məhkəmədə dindirilməsini, Mehman Hüseynov saxlanılan zaman Nəsimi rayon polis idarəsinin müşahidə kameralarının məhkəməyə təqdim edilməsini və cinayət işinə xitam verilməsini istəyiblər. Məhkəmə vəsatətləri təmin etməyib. Növbəti proses aprelin 10-una təyin olunub. Məhkəmədə ondan çox vəsatət qaldı və vəsatətin heç birinə belə deyək ki, münasibət bildirilmədi, niyə təmin olunmamasından bağlı. Və vəsatətlərin heç biri təmin olunmadı. Hətta bir vəsatətin qanunvericinin tələbinə görə müşavirə otağında müzakirə olmalı olduğu halda müşavirə otağında müzakirə olunmadı. Məhkəmə tamamilə qanunsuz keçirildi və nəticə etibarilə məhkəmə baxışına təyin olundu. Məhkəmə istintaqı aparılmadan keçirilməsi qərarı alındı. Və Mehman Hüseynov barəsində həbs qəti imkan tədbiri dəyişdirilmədi. Biz bu qanunsuz qərar qəbul olunmasına təəssüflənirik. Və növbəti iclas, baxış iclası 10 aprel 2017-ci il tarixi saat 14:30-da təyin olundu. Mehman Hüseynovla aynı olsa da görüşdünüzmü? Bəli, görüşdük. Sözü cəmiyyətə, ictimaiyyətə? Hər kəsə salamı var, möhkəmdir və öz yoluna da davam edir və bundan sonra da möhkəm olacaq.